Sabaha gözlənilən hava proqnozu da açıqlanıb. Bakıda və Abşeron yarımadasında yağmursuz hava müşahidə olunacaq. Cənub-qərb küləyi axşam şimal-qərb küləyi ilə əvəzlənəcək. Havanın temperaturu gündüz 32-37 dərəcə isti olacaq. Bölgələrdə də havanın yağmursuz keçəcək, lakin gündüz bəzi yerlərdə arabir yağış yağacaq ehtimal edilir. Gecə və səhər arabir duman olacaq. Gündüz 34-39 dərəcə isti gözlənilir.